Mən bir də nə bir şey deyim. Türkiyə liqası məna görə dünyada ikinci bir liqa yoxdur ki, siyasiyyətlə bu qədər bağlı olan bir liqa olub. Türkiyənin 1-ci liqasıdır. Bandan aradan Meksika dayı, Argentina dayı, Braziliya dayı. Həm yani orada dənizə gedir, burada oynayır. <laughs> <laughs> yəni bizdə 3 dənə klub gedir. Qaraqök neftçi sabah üçü də e, Türkiyənin yəni əsas liqasında ilk 5-li oynaya biləcək komandalar. <laughs> Yox, çox getdin sən. Orda yazma eləbi ki bunlar ha? halı tiriblər. Valla bizdə belə elə 2-1 uduruq. Niyə şey işidirsən? Yəni keçdirə bilərik bu oyunda. Bizəsə oyunçuları. Tamən Rozenin adı uzaq gəlməyir. Yəni on ana monana göndərdi. Qoracımız çıxdı, bax. Hər kəs salam əziz dostlar, Uzel Media kanalında Belqa çaylarının baş sponsorluğu ilə Top Belqada da verilsin növbəti buraxılışını izləyirsiniz. 100% təbii meyvəli Belqa çayları elə bu soyuq havada sizin əhvalınızı 100% dəyişəcək və buna əlavədə ki Park Bulvardda xüsusi bir yarışma var, lotereya yarışması davam edir və 21 yanvara qədər bir-birindən dəyərli hədiyyələr əldə edə bilərsiniz. Belə ki, 21 yanvara qədər edəcəyiniz hər az 50 aznlik alış-verişdə bir lotereya biletlər qazanırsınız və lotereyada həval Julian avtomobili, tufan sisi markalı motosiklet, Ascona mebel mağazasından divan, şnor masaсы və müxtəlif mağazalardan hədiyyələr qazanmaq şansına sahib olursunuz. Daha çox alış-veriş edin, daha çox şans qazanın. Belə. Necəsiz dostlar? Yaxşıyıq. Super. Siz necəsiniz? Xaos gündəm çox. Mən birinci o bu park bulvar söhbətini eləmək istəyirəm. Özün alış-veriş edəmsən. Vəlatətə. Vay, indi maşını gözləyirəm. Bir də biləcəm. Bu maşını var da. Yox, indi bu da motosiklet götürdü özü. Bunlar hava, havalı başqa temada, dədəş. Bir dənə mebel, bir dənə askonadan götürməyəcəm. Və bura bir dənə divan lazımdır. Kakras. Hə. Belə, məsələ keçən səfə sonunun. Belə pisdir, qarlı hava şəraiti. Yox, təskür var idi. Yəni xərc çıxmalı deyildi. Yaxşı ki altı bazar yayıb ki, camaat üçün həzzalı bildi də. İşdə deyildi camaat evdə idi, çıxdılar yəni qar topu oynadılar. Instagram-da demənlər ki, 90% ancaq qarı şəkillər idi. Amma mən bir şey deyim sizə, yəni bir dəfə də idi Bakı, yəni həqiqətən qarı çox gözəl qarşıladı. Yəni yolda da problemiz hətta çox üçün az oldu. 6 bazara düşdü də ona görə. Ha, İş günü üçün. olsaydı daha çox olsaydı, olardı adam yolda və daha çox mənzə problem olardı. Ancaq qarı sifarişlə yadıb. Səhvən öz altıda 6, 6, 6, 6, 6, 6 hə, gün yəni bazarlara keçən günləri yəni istira etdim belə. Belə, amma Türkiyədə mən bir dənə bir şey deyim. Türkiyə liqası məna görə dünyada ikinci bir liqa yoxdur ki, siyasiyyətlə bu qədər bağlı olan bir liqa olsun. Var. Türkiyənin 1-ci <laughs> liqası. Yəni Süper Liqa ikinci dən çox yeyəcək. Yəni bu İsrail məsələsi, yəni bu, Antalya futbol Antalyaspolun futbolçusunun sevinci və ə, və orada qolunda nə yazılı tam olaraq nə idi? Dəhli var. Yəni 100 gün, yəni 100 gün o, davam edirdi yəni bu. Yox, şey, orada 100. konsert, iddia, konsert proqramında xəmasın bir şey var idi o İsrailli vətəndaşlar filan olduğu konsertdə. Hə, müharibənin 2-ci günü. Hə, 100 gündür ya davam eləyir də. Yəni ondan onun 100-cü günüdür də. Hə, 100-cü gündür. Yəni 100, gündə, ya, ha, 100 10 10 o, gün deyir. davam eləyir də bu. Bu orkestr indi asılı. biraz demək Hə. E, nə deyir? Ya posteri yəni öz orkestri ilə bağlı bir olan poster. Sən məsələn, sən türk vətəndaşısan, getmisən Səudiyyə Ərəbistanına. Səudiyyə Ərəbistanında sən niyə Atatürkün şəklini qoymursan? Məsələn. O ölkədən çıx Məsələn də deyirəm də. Bir az düz gəlmir axı. Heç də futbolçu da salta işəyir, sonra çıxartdılar, sonra ölkəsinə yola saldılar. Bir də bir dənə Başaqşəhdə oynayan var, Karzev. Onda deyirəm ki, o da deyəsə Instagram-ında nəsə şey edib. Yəni o ziddidir bizim klubumuzun siyasətinə. Ona görə onu da bir də fiker şey ediblər, Professional Futbol Disiplin şurası. Mən o şeydə. Orada amma burada mən təcibəndən odur ki, həm Ədliyan Naziri, həm Daxili İşlər Naziri, həm Futbol Federasiyasının özü Orda milli dəyərlərimiz ifadəsini işlətdilər. Məncə bu müharibə türkən milli dəyəri deyil. deyil, deyil Azərbaycan müharibə müharibəsi deyil. Albatta ki. Biz e, Azərbaycan müharibəsi olanda, yəni birbaşa açıq danısadı. Yəni görmürsüz hər stadionda və yaxud da də bir dəqiqə sükut olsun. Heç olmasa nə vaxtsa. Görmürsüz? Bir dəfə də olmurmu da? Yox. Cönəbə məhar oldu ki, bu fələcə nə qədər yaxındı da Azərbaycanlandan. <laughs> Amma bu transfer qadağası dedin, əmin onsuz da Antalyaspor Türkiyədə yenə yəni FIFA 7 kluba cəza verdi. Daha sonra birini götürdü. Bu Adanaspordu, Antalyaspordu, Alanyaspordu, Hatayspordu, Kastelspordu, bir də Ankara Küçükləri tama olardı. Samsunspordan cəzanı götürdü. Samsun götürdü. Hə. Yəni bunlar 3 il, yəni transfer elə bilməyislər. 3 dənə, hə. yəni 3 sezonda yoxsa 3 il? 3, 3 transfer. Y yay, qış, yay. Hə, yəni bu qış, yay. 1 il yarım da belə qəss. Hə. Yox, 1 birin bu gün xəbərəsən ki növbətli yar isə səbəb mədəbəs yəni yəni səbəb, səbəb burada məsələn sözləşmə ə, fəh, fəh, ə, sözləşməni Hək xitam verilməkdə deyət yəni orada məsələn sən haqsız xitam vermisənsə onun üçün gedir fermurətərişi əşyə mə budiki gözün üstə qaşın var mənim müqaviləmi rəqvet necə indi bu jeheski söhbətdə olduğu kimi yəni bu də gedib ora füyə deyəcək ki mənə haqsız şəkildə müqaviləmi ixtiram verib pulu ödəsinlər və səmir. burada maraqlısı odur ki adana sportda bizim xəhrlətə oynayır 4 ay da maaş almırlar xəhrlənin ayağı desəm mən ya <laughs> xəhrlət <laughs> sağ rutin amma yenə yani qalxa qalacaq da klubudur. Kadaspor yani. da Renato, Renat Kadaspor da Ramil gəlir, Kadaspor da nəsa gözləmə ola. <laughs> amma bir də əmoment var ki, Türkiyə futbolunda ümumiyyətlə hər dəfə belə şeylər olur da. Məsələn Adana Demirspor 2-ci liqadan qalxıb bir neçə ildir yaxşı vəziyyətdədir. 4-5 pillələri tutmuşdur. Avropa kuboklarına da yaxın idi, yəni qruplara, penaltıran uduzdu. Və nə oxşur? Məsələn Kardemir Karabük Sporu kimi Eskişehir sporu kimi. Gaziantep sporun özü. Gaziantep kimi. Mersin İdman yurdu. Mersin İdman yurdu. şeydi değil mi? De. Hamsı öyle sonra, bakanlardı. Sonra, bir sonra, bir... şey, Denizli Spor var idi. Vakti için o gelmişti. İntertatu yazıda, UEFA yazıda. Hmm. Normal oynayın. Yani Türkiye'de 4 İstanbul, 3 İstanbul klubundan, bir yani de Trabzon'dan. Trabzon'da da ara bir oh. problem olur. Yani başka bütün klublar, yani Bu gün var sabah olmaya bilər. Belə bir tipli. Orda batmaq bir klassdır. Hətta Gəncə birliyi ilə Ankara gücü, yəni lift kimi oldular da, aşağı, yuxarı, aşağı. Gəncə bir neçə ildir qalxıb da bilmir. Ankara gücü də həmişə yaxındır düşməyə, amma qalır. Sadəcə bir dəfə mən bir dəfə hələ oyunlara keçməzdən öncə danışmaq istəyirəm ki, məsələn bizim oyunçumuz Vüsal İskəndəri var ki, ümumiyyətlə bu həftə çoxlu transfer oldu Azərbaycandan ora. Məsələn, Sərtan Taşkın Toronto Tovuzdan getdi Manisa. Hətta birinci oyunda da 90 dəqiqə oyunu Manisa dodtu 2-1. Yəqin ki, Kocaelispor udublar. Kocaelispor da Ramiz Şeydarla Yani an Trabzon'da olan bir Koçlar oynayacaq bəli. Rabil yəni artıq demək olar ki, səbə həllini tapmaq üçün ki, Taylanda gedib çəkisini məsələn həll etsin. Yəni Də... Taylanddan, yəni Koçasporun niyə gələsindən? Koçaspor səndir, Koçaspor. Yəni Oturmuşunu bu dəqiqə Qarabağda. Yəni bu dəqiqə Qarabağda. Yəni Koçaspor indi bu dəqiqə ilk üçlükdədir. Ertuğrul Sağlam kimi bir məşhləri var. Sadəcə mən o məşçi mənim xoşuma gəlir onun üçün. Bursasporu da çempion <laughs> eləyən <laughs> məşçidir. Və çünki mən ki onların indi targeti qalxmaqdır desək. Ramana həm də neftçi klubda maraqlanırdı bir ara. Mən neftçidə getməz məncə çünki yarmır bundan qabaq qarabağda. Polatdan tərpənməz. Yəni bir yanda dəyişdirir. Yəni orada məncə məncə hə o küsüb çünki orada klub ona dəstək olmasa 8 oyunluq diskvalifikasiya verdilər. Mən düz elədi məncəcə tərəfda okay, yəni Birmingham Uniteddə ən yaxşı mövsümünü keçirmir. Ona görə də məncə düz elədi keçdi və ən belə məndə sual doğuran bir transfer. Vüsal İskəndərlinin transferi idi. Albaniyadan gəldi. Albaniyadan, yəni ümumiyyətlə Vüsal İskəndərli həmişə demişəm, çox yaxşı oyunçudur, özlərində işdə nə oyunçudur. Amma mən buraya gəldim, çempionluq oynamır və dedim də. Dedi ki, mən o vaxt məni yayda da istirdilər Bolsopor, bol amma mən Eqnatsian seçmişəm. Çünki Hı. orada fürsət vardı ki, mən Ermənistanına gedim, onlar şey, onların klubuna qarşı Avro Avro kubokunda oynayım. Yəni bir dəfə bu oyuna görə ora gedib, yəni bir-bir oynadılar. Sonra da öz meydanında da uduzdular 1-2 və getdilər də. Yəni sü bir dəfə yani bu oyuna görəsən keçmisən. Yaxşı indi Bolspor indi getdi amma Bolspor bu dəqiqə 11-ci yerdədir. İnsan çempionluq yoxdur. Eqnaçi isə, Eqnaçi isə 1-ci yerdədir. Sən Avro Kuboqla gedə bilərsən, nəsə Çağıməki pull da məsələsi də var. Əlbəttə ki, biraz da Albaniya maraqsız ölkədir amma deyək ki, mən onu da çəkməyəm. Hara gedirdim? Hara gedirdim? İngilist dili bilmirdim. Amma inanmıram ki, Vüsal İskəndər İngiliscədə mükəmməl danışırsa, yəni Albaniyada da başa düşməsinlər. Yəni mən yarın İngiliscənin bütün bir həftəni oxuyuram. Amma məsələm ki, karyerası üçün məncə bu aşağı, yəni bəhanədir məncə, amma Burspor da getmədə. Burspor. Amma yaşanmaz şəhərdir. Düzdür, İstanbul'a yaxındır, amma nə yaşanmaz şəhərdir. Yəni o, o şeydə, orada təlim məş toplantıları eləyirlər də Ankara. O vaxt səyahətdə idi Albaniyada, yoxsa? 7-8 dəqiqə vurmuşdu çempionatda. Onların bir neçə oyunçuları var da ölmüşdü, qanalı. Meydanda yıxılmayə, hə. Həmin klubda oynayır. Onun da ayağı bəli idi desə. O o o elə oyunundan sonra demək olar ki onun yerini Əli Vüsal tutdu və 6-7 dənə top vurub. Yəni yaxşıdır da. Albaniya çempionatda İtaliyaya da baxır başqa klubu şey Al ölkəyə Baya, gedir. O oyuncu gedir, bəli. Ona görə də sən Avropadasan e, da. İtaliya olmasın, səni götürsün Yunanıstan məsələn. Yəni Wish liqadasan da. Niyə Çempion Liqasına gedir? Yəni birinci yerdə gedəcək Çempion Liqasına gedir. Yəni hara-hara Türk liqası. Yəni özə Türk liqasında ilk üçlükdə olan Eyüpspora getsəydi mən deyən ha okey də, Kocaeliyə getsə, Sakariyə getsə. A Bolspor illərdir aşağıdadır. Yəni bizdə 3 dənə klubu götür, Qaraqov, Neftçi, Saba. Üçü də Türkiyənin yəni əsas liqasında ilk 5-lik oynaya biləcək komandalar. Yox, biraz çox getdin sən. Qaraqov Yo, Neftçi e, biraz çox getdi. Neftçi biraz çox getdi. Mən düzdür də hardasa. Yəni Qaraqov çox güman ki 100% belə oynaya bilərsən. İndikinin keçici. Qaraqov razıyam nefti, amma Neftçi ilə yox. Oğlud da ola bilər. Sabah yəni bizim çempionatda 8-ci yerdə gedəcək. Sabahın keçən <laughs> sezonu deyək də, bu sezon nəsə e, o deyəndə. <laughs> amma sabah görəcəyik görəsən. Yaxşı olar. Amma yəni bizim bu klublarda 25-lik çoxluqdan, yəni 15-lik desək məsələn. Son İskəndər 18-dən klub var. Son İskəndər bir də mənə çox belə necə deyim? üzdür. Təsvir edəcəyəm ki, Bolusporla da, yəni başqa bir klubla. Hə, legionerlərin də sayı var, legionerlərin də dəstərliyi oldu. Buyurub bir çəkmisiniz. 1-ci liqada da, 1-ci liqada da. Bütün liqalarda mavi pasport söhbətini yığışdırırlar gənənildən. Hal-hazırda 14 dənə oyunçu oyun ilə xarici oyunçularla legionerlə müqavilə bağlayırlar isə. Azərbaycanda isə indi Azərbaycan mavi pasportla Azərbaycan, Qazaxstan, Türkmənistan, Türk ölkələri mavi pasportla yerli sayılır. Amma bir dənəsini istifadə edə bilərsən. Məsələn, Kerem Demirbay amanəmlisində oynadı məsələləri. Mavi pasportdan qaltsaydı. Yo, 1-ci liqada bizimkilər üçün OK də biz idi okay. Ya, də yenə də. Qazaxstan, Qırğızstan yoxdur axı. Bizik, bizik. OK, indi deyirəm ki, kənəldən necə olacaq? Kənəldən bu leqener say düşür 12 və Azərbaycanın futbolsunda leqener sayılır. Mavi pasport söhbəti yığışdırılır. Növbəti növsündən artıq keçəcək 11 11-ə. İndi 6 aydan sonra bu prezident qalacaq, qalmayacaq bilinmir. Yəni bu tərzdə çox görmüşük. Qalmayacaq. Yəqin ki, bu qədər şeydən sonra qalma-qalmadan falan sonra sən necidir ayaq cəmadə torbasını tikib gedirsən. İndi məsələn Fənərbağça Qalatasaray Beşiktaş əlində 14 dənə oyunçusu var, düzdür? Hələ Fənərbağça Lincoln, Lincoln, Lincoln müqaviləsini dondurub 14 dənə oyunçudur. İndi bu 6 aya 3 dənə oyunçunu onlarıncə şeyləsin. Bu qovrələrdə hamısının 3 illik, 3 il illi yarımlıq, 2 il yarımlıqdan hamısını veriblər də, düzdür? İçi Beşiktaş olmaqla. İndi bu 6 aya nətar 12 12 salsın. Hələ transfer də olacaq. Hələ transferdə istəyir cəmaat. Bəşə düşdü. Bu nə sorğu məni ki? Bu 2 il yarım əvvəldən deyən ki, bu qaydası Avropada var, yenə İngiltərədə, İspaniyada. İspaniyada elədir ki, məsəl üçün, e, orada Avropa Birliyi öçəm sayır. Deməli, sən Afrikadan azaddan gəlmisənsə, o, o Braziliya, hmm. Afrikada. Onu da, o ne da necə? Avropadan yani sən kimisən? Məsələn, Anqoladan gəlsən, adının Portuqaliya pasportu varsa, o yəni milli kimdir. Yəni bir də Braziliya, Braziliya belə baxanda Portuqaliya pasportu ala bilər. Yani. Məsələn, Arjantinada var da çox şey var ya orada. Arjantin, İtaliya. Gəlin şeydən sonra İtaliya pasportu. Yo, babası nə bilmə İtalyan olub, nə vaxtsa. Onu Reteqənizi götürüblər. Reteqə həmişə söhbətlər. Liqa səviyyəsini aşağı salıb belə alır mənzilə gəlmə. Mənzilə bunlar istəyirlər ki, rəqabəti biraz artırsınlar. Yəni milli komandadan gücləndirsinlər. Milli komada yox, milli komada. Ay, boş şeydə, oynayan oyuncu oynayır. 10 il milli komanda rezervi həmişə olacaq nəyə görə? Çünki milli komandadan bir 25 faizi Almanlardan, yəni Alba Türklərindən, Avstriyadan oradan gəlir. Yo, indi ki Türkiyənin heyətindən neçə futbolçu xarici oynayırlar. Bunlar oyuncu qədri bilən olsaydılar, 17 yaşında Sivasspor'dan Brentford aldı. Alardılar, öz oyun edərdilər. Təbii meyvə dilimli bir qəcay əhvalınızı dəyişdirəcək. bəlkə bir bərgə. Hə, <laughs> amma... Türkya şey liqasında da, yəni artıq 1-ci, 2-ci yer tam yerinə oturdu. Sənə baxsa 2 xalla qabağa keçdi. Amma həftə içəri, həftə sonunda oyunlar oldu. Gələn başda Fənərbaça'nın bir qələbəsindən <laughs> 7-1, 1-0 və amma axırıncı oyun çox səhvlərlə qələbə qazandılar. Amma qəşəng transferlə də gətirdilər bu arada. Banuçu ilə Greenş gəldi. Ondan <laughs> mən danışım transferlərlə Ələkbər, çünki İtaliya liqası <laughs> bir də öz oyunçularıdır dəso içdə köhnə köhnü biri köhnə oyunçulardır, biri də təzə. E, 7-1 çox möhtəşəm, yəni belə Konyaspor e, biraz bəxti gətirmədi. Dalbadal qaldı sıra səfəri və sonra Fenerbahça səfəri və oyunçular da yəni keyfiyyətli deyil. Gələr ikinci oyuna Gaziantep meydanında. E, bu ikinci dövrün ilk oyunu idi. Fenerbahça üçün də həmişə şey Gaziantep səfərləri çətin, çətin olur. Yəni mə 5 gol buraxdıqları vaxt da yadımdadır. E, İkinci dövrün ilk oyunu yəni bizə göstərdi ki, ikinci dövrün necə gedəcəyik. Həm Qalatasaray üçün, həm Fenerbahça üçün də. Çünki ikinci dövrdə Türkiyədə çempion ikinci dövrdə məlumdur. Yəni birinci dövrdə sən hissəsən 10 xal qabaqda ol. Yəni bunu necəfə görmüşük. 12 xal qabaqda ol. Yəni ki, əsas ikinci dövrdür. Hər şey yəni qoyunun od dilləri çay kəsildi yer ikinci dövr olur. <clears throat> i̇kinci dövrdə oyun oyunun heç bir dəqiqəsində Gaziantep hiss etdirmirdi ki, bu oyunu udmaq istəyir. Çünki qapı rəqib qap qap qapısına getmirdilər. 2 dən tələkəli epizodlar var. Biri 1-ci hissənin əvvəllərində, bir də 98-ci dəqiqədə. Onda Livakovic şey elədi. Normal Fənərbağça, o, altdan qapısında olduğu Fənərbağça oradan qolu buraxıb bir-birinə qaydardı. Amma biraz bu il anormal Fənərbağça olduğu üçün belə deyək, 0-1 hesabına qələbə qazandı. Panucci girdi. Sərdar Əziz yenə necə sərzədəndi? Artıq məndə Fənərbağça karyerası onunla da qutardı, çünki çaqlar söyüncü də gəlir. Hı -hı. E, Sametə qayıdında getdi. Yəni artıq Ərkənki yəni, də Fenerbahçe müdafiə xətti çox möhtəşəm olacaq. Yəni artıq fənabahça. formanı haqq edən oyunçu gəlinəcək də. Ya yəni, Sərdar Azzedə qalmayacaq Fenerbahçə. 5 il başları divara dəyə-dəyə gedib qalçıran zibillərin Toygar Aslan, nə bilim Sinan Gümüş, bunlar zirzibillə oynadı-oynadı axırda başa düşdülər ki, yəni zirzibillə alınmır da. Son zirzibillərdə təmizliklər artıq və artıq zibilsiz bir heyət olacaq. Oyundan çox oyundan sonra Şimurika müəllim yenə açıqlamaları ilə Ayəs e, İsmayıl Kartal kimdi? onu yandışı, onu. Niyə, kimdir? Onu tərcümə yandırdaşı tərcümətə belə tərcümə eləmədi onu. Onu tərcümə etdiyi kimdir o? Ki şey, deyir ki, meydanı deyir, eee, kritikə elə bilməz. Bizim taktikamızı kritikə elə bilər, futbolunda meydanı kritikə elə bilməz. Niyəsə. Baş heç demirəm. Meydan pis gündədirsə hamı kritikə eləyib. Deyir ki, Fenerbahçe elə qol qol vurub elə sevindik, elə bir Çempionlar Liqası. Va sənin özünə deyən lazım Nə ki, ki sən elə bir O yunodun ki, elə bil Çempionlar Liqasının yarım finaldasan və 0-0 sənin növbətə məhliyyət edir. Yox, okay, yaxşıdan ofsaytdan falan yenirdin. Yəni <laughs> yani, finalı baxsan sevməyin normaldır. Niyə? Çünki adamlar xal-xal dedilər qaldısıraya və burada 1 xal da önəmlidir. 3 xal yəni səfərdə qələbə daha çox önəmlidir. Eynir. Sən oturmusan, yəni meydanın yarı sahəsini kəsmirsən, az qala <laughs> oturmusan orada sıxırsan ki, a1 xal, ay bir xal. xal. Oyunçular da belə şey, yəni qazan tipi hər oyunlərlə oynasalar, abrokubakı gedirlər. Transferə keçəndə. Transferə transfer edib müəllim şərh eləsində. Dətd transferlərdən, yəni 37 yaşlı, 38, 39. Banuçda. Banuçsuz yəni oyunçu kimi mənzərə bitib artıq. Və Türkiyə çempionatı onun üçün incəli bir yerdirmi, yəni? Yəni <laughs> yani, gözləntilərim çox deyil ondan, çünki sonuncu ıı, klubu da onu 30 durub ehtiyata. 2021-ci avqust bərbad mövsüm keçirir, özür. E, Juventus da son oyunlarda ehtiyatda oturmuşdu. İndi bilmirəm necə özünü göstərəcək. Amma yəni okay çox gözləntim yoxdur. Türk gəliş səhvəsində bəlkə okey olacaq, amma yəni çox gözləntim yoxdur. Bunun üçün də çox güman ki, bundan sonra və yaxud da İtaliya qayıdıb hansısa aşağıda gedən lechifason bir komanda da bitirəcək və yaxud da burada bitirəcək karyerasını. Amara de Kroonx haqqında mən isə əksini demək istəyirəm ki, çox gözəl bir transferdir. Milana 2019-cu ilə gəlib Empoli-dən e, və bu 4 il ərzində demək olar ki start heyət oyunçusu, həm də çempion da olub. Çempionluq mövsümündə də çox e, super bir oyun göstərmişdi və həmin məşcinin Pioli-nin ən əsas oyunçularından biri sayılırdı. Sözün daxilində axırıncı mövsüm zədələndi. Zədələndə rəqabət artıb. Yəni yeni oyunçular gəlib Milana. Tijan Reyndski kimi məsələn, Azarkmandan gələn oyunçular var ki, ə e, daha cavandır, daha hmm. e, texnikalıdır. Ona görə də onlara üstünlük verdi. Və e, e, həm Zeko burada var, Fənahəxədə. Zeko da çocuğman görür. Onunla danışdım ki, gəlib, mən də burdayam. Onunla danışmaqda danışmaqda. Hə, Tacik də var, Tacik də eyni dildə ən azından danışırlar. Və məncə ona görə də keçdi və hmm. Radio Kremlin Fənahəxə üçün Məncə yaxşı bir transferdir. Ümumiyyətlə Türkiyə Çempionatı, Çempionatı iyi çox. Liqadası Qalatasaray xal itirdi, Sivassı fə. Demişdiş, mən də demişəm, ya itirdi də xal, 2-1 hesab, 1-1 hesab ilə oldu oyun. Aa, və ikinci oyunda da amma Qalatasaray qələbə qazanmışdı. Çətinə udub, amma birinci məsələn oyunda Kayseri-dən Kayseri e, də yəni Kayseri-dən hal ala bilmədiniz də, üç hal ala bilmədiniz, heçəsə olunmuşdu. Yox, olunmuşdu. Mövsümün birinci oyununda belə ha. Yəni Kayseri yaxın idi ki, yenidən qalalsın Qaradaryadan, penaltı da vurmadı. Oyuna da baxdım. Yəni kifayət qədər belə maraqlı momentlər var idi. Bir də Qaradaryanın məsələn qolu oldu, sonra saymadılar, dedilər ki, orada padkata girəndə o kitabın topu yox ayağı vurdu sonra çıxatdı Qalcıra sonra yazdı bizə qarşı haqsızlıqlar azadlan Instagram Qalcı sonra amma en vaxtı o epizodda yəni o epizodda yəni əlini əlliyədir də yəni tam təmiz deyə bilməsan ki bu anı yani, şıraqdır e, və şıraqdır boz epizoddur ha? Epizoddu ha da ha yəni amma orada yazdı belə ya, bir yazılı, da, ya. ki bunlar halı triblər yazdı valla so, bizə belə elə 2-1 udmus sən də bu niyə şey şişirdirsən də yəni keçdi də bu oyunda Başa <laughs> qabaqdan gəlmiş deyillər də Ola bilər niyə də yox Amma Kayseri yəni indi konkret bir gündədir. 5-6 oyun da almalıdır. Amma Kayseri yenə də bunlara. Mövitem də satdı oyunənəvər. Heç amma yenə də Kayseri Qalatasaray konkret yəni baş ağrısı oldu. Mövitem olsaydı məncə da, olub, olub. xal alardı Qalatasaray. Olubdur. Amma indi 50-100 xal fənərlərdə 51 xalda Qalatasaraydadır. Şans. Qalatasaray növbətə oyunda səfər turundadır. Orda da nəsə ən asan oyun, ən asan oyun. Bilmirəm. Qalatasaray orada da gözləyir. Qalatasaray mövsümü ən asan da oyun. Yəni indi bu dəqiqə təqib gözləyirəm Fənərbaşa tərəfindədir. Amma yəni bir azdan əksinə olacaq. Yəni investisiya tövsiyəsi edirəm, rahat. Qaltsa mövsümün ən rahat oyunlarından biri. Mən binomda. belə deyirəm, amma mən belə deməyirəm. indi qaltsa oyununda Sivasspor, Kayserispor. Oyun olaraq danışacaq heç bir şey yoxdur. Qaltsır bu oyundakı düşüşü neçə həftədir. Keçən oyunçulara danışmaq lazımdır. Icardi, qardaşım. Meksika, Argentina, nə bilim Dubay, gəzmədi, gəzmədi, yer qalmadı. 10 milyon da maaş alır. Bunun nə zədəsi mənə çatmadı. Dədəloyunçu həyatımıza birinci dəfə Dədəloyunçu gəlməyir. Dədəloyunçu Neymarı belə, yəni partiliyən Neymarı belə orda əziyyət çəkdiyini, nə bilim, müalicə, yəni müalicə prosesinə dair videolar paylaşdı da. Bu adamın nə bilim, ayağında nəsə bir şey, müalicə, yəni məblim tətildə də olsa bir məşqi heçsini görmürəm. Ancaq Ricardo'nun çək videolarını Vandana aradan Meksikadayıq, Argentina dayıq, Braziliya dayıq. Həmin yəni, orada dənizə gedirik, burada hə, oynayırıq. <laughs> <laughs> yəni terapiyə. İndi məsələn mən Kerem Akturčoğlu olsam, Sivasda Mənfi -5 dərəcədə ora qaçbıraq qaç. qaldırsan uğur üçün tər tükürəm. Yəni adam o qədər şey oldu ki, Kerem Akturčoğlu belə qırmızı, yəni o xüsusiyyətə gəldim. Su qaldırsan birinci qırmızı növbəm. Tamam, yəni ha. çox təəccübləndim 19-cu həftədə gəlməyinə. Çox təəccübləndim həqiqətən. Hə. Nəysə sözüm ondaydı. Olsam yəni özmə yer eləyir. Mən alıram 1.5 milyon, bu alırı 10 milyon. Bu gedir mövsümün ən kritik momentində Braziliya, Meksika, <laughs> Arjantinə gəzdim. Mən Sivas Sivas səfərində 0.5 dərəcədə biz də oynamışıq. Mathesis nötə qarşı mən də oynadım. Yəni bilmə Bavariya qarşı mən də oynadım səndən bir yerdə. Amma sən keşfdsən. Yəni biraz bu problem yarada bilər. Bunu idarə etmək üçün çağırmaq lazımdır ki, yəni gəzə, gedəndə də demək lazımdır. Gəzsə modal hər şeyi paylaşmır da. Instagram story qoyur. Arvadın hər şeyi paylaşırdı. O bir dənə futbolçu variantı da çıxandır deyib ki, məndə nəsə hansı klubda oynayıyımdı. Sərdar Əziz olaraq. Hə, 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 Maldivlərə hə, gedən. Maldivlərdə də yəni pas elədi. Hədi ki məndə nəsə xəstəyəm, oxusun, nəsə şeyə icazə almışdım. Amma sonra həm aeroportda arvadı dedi ki, biz müalicəyə gedəcəyik. Buna da gəlinə nə danışırsan? Fernando Santur məncə yaxşı olacaq. 5-3 üçlüyə düşəcək və ilk iki oyunda qələbə. Brizə səfərində vapsı 4-0, yəni darmadağın. Odur ki, mənzə hə bala-bala qalxacaq. Məncə yaxşı olmayacaq sadəcə olaraq orada 5dəsinə qədər tez tə təmizləsə oyunçuları. Təmizlə, Rozenin adı uzu gəlməyir. <laughs> yəni onana-monana göndərdi. <laughs> Barazımız çıxdı, vaxtı. E, Kadrdan. <laughs> Zərfə, nə olur sənə? Zərfə <laughs> getməyisən. <laughs> nə qədər tez təmizləsə bu oyunçuları, bir o qədər 5də üçün yaxşıdır. Yəni 5dəsin sadəcə olaraq bu mövsüm üçün kubokda nə isə eləmək, liqada 3-cüyə düşmək və bu oyunçuları təmizləmək başqa bir gözləyəcək amma. Yaxı, Sabumsolu var, yəni Taniyestandız. O bir dənə iddiaçı var. 2 dənə böyük klub bibirlərinə futbolçu takas edəcəklər, amma bilinmir amma kimdir. Amma Fenerbahçədən dəylənə görə gire, Zajc gələcək kiməsə. Amma kimlə qarşılığını dəyişdirir? O da bəyib. Salih Hüsan ola bilər. Mən eşitməyə görə Bakasetas. Salih çıxmadı. Bakasetasın 100% Fatih Terim Pançanqısa götürəcək. Bakasetasın <laughs> söhbətlərdə spor bu dəqiqə işə verməz. Yox, verər Fatih Terim ancaq Birəri, yəni 6 ay qalmışım oyunçusə kimsə 2 milyon dollar versə verər. Panthax da indi fasilədə bu dəqiqə öz bandasını yığacaq. Türkiyə çempionatında 100%. Arao məsələni şeydən gəlir. Fenerbahçədən. Sanet Akaydın gələcək. 100% qaçlardan biri. Cresspon istəyirlər. Nə bilmə, Solasdan, Solistimi, Hollisdə, Pelkas, Melkas belə oyunçuları götürəcəklər. Ha, Teofaniyə də gəkası da çağırdı, qardaş. Gəl, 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 gəl oynada biraz. Birdə gedir də Pan, İnaristan çempionatında şey, ha. Ayqla qospinisi ata gətirdi. Qospinisi ata gətirdi. Ayqla heçcə şey oynadı 96-da buraxdı. 2-1 udurdular səfərdə. Amma bu bu dəqiqə onun bəlkə də bəxti gətirdi. Çünki Yunanistan çempionatı fevralın ortasında kimi oya şey keçirilir. Və o o momentdə də Olimpiakos dəribə düşdü, Ayqla dəribə düşdü. Həftə olacaq Yunanistan haşir. Şey ya Paçiq Təm orada var ona görə Hı. də. Belə əziz dostlar, bu vəzel media kanalında Top Berqa da verir. Biraz qısa tutduq. Hə. Berqa çayının baş sponsorluğu ilə izlədiniz. Gelen gösterdik hele